Tələsik hara gedirsən? Səni 60-ımı haqlayan könül, de görüm tələsik hara gedirsən? Ey içimdə min dərd saxlayan könül, mənim daxilimdə tüğyan edirsən. Elə bir dünyaya dünən gəlmişəm, bugünkü yaşımın sayı nə qədər? Sanki mən yatıb yuxular görmüşəm. Ömrümüz də belə tez gəlib keçər. Uşaqlıq illəri bir həvəs idi. Gənclik illərimiz şimşək tək keçdi. Gözümüzü açdıq, ömür də getdi. Demək bu dünyamız heç nədir, heçdir. Bağ da əkdik, gül də əkdik, nə deyim? Vətən də qoruduq igidlər kimi. Bu dünya üçün sən bir təzə geyim, atarlar əskidə köhnələn kimi. Can atırıq yaşamağa hələ ki, ah ağrıyır gah bel, gah ayağımız. Hər kəs deyir, gətirmədi mənimki, qoy hələ yaşasın biraz yaşımız. Ya 60, ya 70, ya da 100 olsun. Düşməyək nə əldən, ayaqdan bizlər. Bir övlad başımız üstündə dursun. Gələnlər də gəlib bir gün gedərlər. Aslan fədaiyəm ömür karvanı, gətirir aparır bildiyi kimi. Biz tutub getmərik fani dünyanı. Haqlayır Əzrail mələyi kimi. Haqlayır Əzrail mələyi kimi. Qazi Aslan Fədai, Bakı, Biləcəri.